terazi testini bu testimizi halletmek için 3 yolumuz var. Əvəz etmə, çarpaz toplama və alt alta toplama. Biz isə əvəz etmədən istifadə edib misalımızı rahatlıqla həll edə bilərik. Baha, cavabımızda bizdən nə istəyir? K 3 elin nəyə bərabər olduğunu istəyir. K'mız görürük ki, yuxarıda 3 dənə elə bərabərdir. Bu 3 elin yerinə mən götürüb bir dənə K yaza bilərəm. Yəni bunu, bu 3 eli bir K ilə əvəz edə bilərəm. O zaman nə olacaq? Burada 2 dənə K olacaq. 2 K'mız da yuxarıda görürük ki, bir elə bərabərdir. O zaman cavabımız nə olur? Yalnız bir dənə yer. Bu qədər sadə.